Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ölümünden bir saat evvel bize dediği sözleri unutmayacağım. Ne xəcalət verirsiniz? O boyda yolu durup gelmeye ne ihtiyacı vardı axı? Ay müəllim. Oxu24.com haber verir ki, bu sözleri Mir Şahin Ağayev tanınmış jurnalist Natavan Babayevanın ölümü haqda qeyd edib. Ağciyərlərin dibində qalan son hava udumlarını Natavan nəzakətinə, əxlaqına, kimsəyə narahatlıq verməmək xasiyyətinə sərf etdi. Əlvida, əziz Natavan, hamımızın doğması Natavan. Qəribədir, mənə elə gəlir ki, bayaqdan aldığım nəfəs mənim deyil, Mir Şahin bildirib. Xatırladaq ki, uzun müddətdir onkoloji xəstəlikdən əziyyət çəkən aparıcı Natavan Babayeva bugün dünyasını dəyişib. Allah rəhmət eləsin.